Homoseksuallıq barədə insanlardan gizlədilən mühüm faktlar. Ailə cəmiyyətin təməlidir. Ata, ana və uşaqlardan ibarət ailələr cəmiyyətin inkişafı və sağlam gələcəyi üçün gərəklidir. Ancaq hal-hazırda bəzi qərb ölkələrində normal ailə anlayışına zidd olan yeni trend əmələ gəlib. Homoseksual evliliyi. Aydındır ki, bir cəmiyyətin müasir və keyfiyyətli olması o cəmiyyətin azad olması ilə düz mütənasibdir. Lakin dəyişən qərb mədəniyyətləri və dəyərləri homoseksual evliliyin də bir növ azadlıq olduğunu müdafiə edir və bir çox aktivistlər bu cinsi azğınlığı sahib çıxmalı olduğumuz insan haqları problemi imiş kimi qələmə verirlər. Müasirlik və dəblə ayaqlaşmaq adı altında onları dəstəkləyənlər isə əslində cəmiyyətə, xüsusən də uşaqlara və gənc nəslə verdikləri zərərin fərqində olmurlar. Nəticədə homoseksual aktivistlər yaşadıkları azğın həyat tərzini həm özlərinin olduğu mühitdə, həm də kənarda yaymaq üçün hər cür fürsəti dəyərləndirirlər. Bəzi media qurumları isə homoseksualların fikirlərini yaymaq və onlara haqq qazandırmaq üçün istifadə etdikləri ən mükəmməl vasitəyə çevrilib. Homoseksual haqlarını və cinsi azğınlıqdan ibarət həyat tərzini müdafiə edənlər Hollywood filmləri, şou proqramlar, moda verilişləri, xəbərlər, köşə yazıları, kliplər, kitablar, jurnalların yer verdiyi xəbərlər sayəsində çox geniş şəkildə dəstəklənir, azğın fikirləri normalmış kimi göstərilir. Bəzi kütləvi informasiya vasitələri homoseksuallığı olduqca normal, sağlam və mədəniyyət baxımından dəbə uyğunmuş kimi təqdim edirlər. Bu argumentlərini gücləndirmək üçün bəzi aktivistlər həqiqətdə homoseksual olan insanları sağlam, gözəl və yaraşıqlı, çox səviyyəli, rəhbər vəzifələri tutan müvəffəqiyyətli iş adamları kimi göstərirlər. Bu səyləri nəticəsiz qalmayıb. Belə ki, Amerikalıların 20%-i homoseksual evlilik barədə fikirlərinin televiziya verilişləri sayəsində müsbətə doğru dəyişildiyini açıqlayıblar. Xüsusilə kino və moda sahəsində çalışanlar daha yüksək mövqe tutmaq üçün homoseksuallığı dəstəkləyirlər. Əks halda işdən qovulur, təzyiqlərə məruz qalırlar. Halbuki ailə anlayışına ziyan verərək homoseksuallığı marketinq mövzusuna çevirmək cəmiyyəti əxlaqi, fiziki və iqtisadi cəhətdən məhvə sürükləyən ciddi təhlükədir. Gənclərin beynini yuyan bu tələyə düşməmələri, mənəvi dəyərlərini qorumaları və şərəfli həyat tərzi sürmələri üçün İnsan haqları adı altında qəbul etdirilməyə çalışılan bu yeni tip həyat tərzinin rəzilliyini ifşa etmək hər kəsə vacibdir. Diqqət etməli olduğumuz ən mühüm məsələ isə homoseksuallığın ilahi dinlərin müqəddəs kitablarında Allah tərəfindən qəti şəkildə haram edilməsidir. Şeytandan Allaha sığınıram, Lutu da elçi göndərdik. Bir zaman o öz qövmünə demişdi: Sizdən əvvəl aləmlərdən heç kəsin etmədiyi iyrənc əməli siz mi edəcəksiniz? Siz qadınları qoyub şəhvətlə kişilərin yanına gedirsiniz. Həqiqətən siz həddi aşmış adamlarsınız. Onun qövmünün cavabı: onları yurdunuzdan çıxarın. Axı onlar təmizliyə can atan adamlardır deməkdən başqa bir şey olmamışdı. Kişilər də qadınlarla təbii yaxınlığı qoyub bir-birinə şəhvətlə qızışdılar. Kişilər kişilərlə əxlaqsızlıq etdilər və günahlarına görə tamamilə layiqli cəza aldılar. Bu əxlaqsızlıqla məşğul olanların Allah qatında ağır şəkildə cəzalandırılacaqları da yenə müqəddəs kitablarda açıqca bildirilmişdir. Şeytandan Allaha sığınıram. Lut dedi: Bunlar mənim qonaqlarımdır. Məni biabır etməyin. Allahdan qorxun və məni hörmətdən salmayın. Onlar dedilər: Məgər biz sənə bura gələn adamları qonaq saxlamağa qadağan etməmişik? Lut dedi: Bunlar mənim qızlarım. Əgər istəyirsinizsə onlarla evlənin. Ey Muhammed! Sənin canına and olsun ki, onlar sərxoş halda veyil-veyil gəzirdilər. Günəş doğanda qorxunc səs onları yaxaladı. Oranın altını üstünə çevirdik və onların üzərinə oddan bişmiş gil daşlar yağdırdıq. Şübhəsiz ki, bunda başa düşənlər üçün dəlillər vardır. O Allah Sodom və Homora şəhərlərini yandırıb yaxaraq viran olmağa məhkum etdi və beləliklə gələcəkdə olan Allahsız adamlara nümunə göstərdi. Pozğun insanların əxlaqsız həyat tərzindən əziyyət çəkən Salih Lutu isə qurtardı. Çünki onların arasında yaşayan bu salih insan günbəgün onların qanunsuz əməllərini görüb eşidib öz salih ruhunda istirab çəkirdi. Əlbəttə ki, Rəbb möminləri sınaqdan necə qurtarmağı, haqsızları isə qiyamət gününə kimi cəza altında necə saxlamağı bilir. O xüsusilə cismani murdar ehtirasına uyaraq ağalığa xor baxanları belə saxlayır.
Allahın lənətlədiyi rüsvaçılıq üzərində qurulan ailələrdə uşaq təcavüzlərinə tez-tez rast gəlinir. Unutmamalıyıq ki, bu müdafiəsiz uşaqların haqlarını qorumağa görə mənəvi məsuliyyət daşıyırıq. Aparılan araşdırmalar nəticəsində məlum olub ki, valideynləri homoseksual olan uşaqlar yaşadıkları bu anormal vəziyyətə görə homoseksual davranışlara meyilli olurlar və bu da sonda psixi pozuntudan, narkotik asılılıqdan əziyyət çəkmələrinə gətirib çıxarır. Bundan əlavə cinsi təcavüzkarlığa və intihara meyilli olduqları kimi, GİTS kimi cinsi yolla keçən xəstəliklərə də tez-tez yoluxurlar. Məsələn, ABŞ-da hökumət HIV-lə mübarizə üçün ildə 24 milyon dollardan çox vəsait ayırmaq məcburiyyətində qalır. Homoseksual evliliklərin statistikasını və onların övladlığa götürdükləri uşaqların sayındakı artımı araşdırdıqda, bu vəziyyətin nə qədər təhlükəli hal aldığı daha aydın olur. ABŞ-da homoseksual cütlüklərlə birlikdə yaşayan uşaqların sayı 94.627-dir. Valideynlərindən biri homoseksual olan uşaqların sayı isə 6-14 milyon arasında dəyişir. İngiltərədə isə 2015-ci ilin mart ayından etibarən homoseksual valideynlər tərəfindən övladlığa götürülən uşaq sayı son 12 ayda sürətlə artaraq rekord həddə çatıb. Homoseksual valideynləri tərəfindən cinsi istismara məruz qalan oğlan uşaqları ilə bağlı hadisələrə də tez-tez rast gəlinir. Hələ başlarına gələnləri utandıqları və ya qorxduqları üçün gizlədən uşaqlar da var. Rusiya Federasiyasının Uşaq Hüquqları üzrə Ombudsmanı Pavel Astaxov bir çıxışında homoseksual cütlüklər tərəfindən təcavüzə məruz qalan uşaqlarla bağlı belə şərh verib. Yetim qalan rus uşaqlarını övladlığa götürmək asan olduğuna görə xarici ölkələrdəki azğın insanların diqqətini çəkir. Xaricilər ölkəmizə gəlib pul ödəyərək asanlıqla uşaqlarımızı ala bilirlər. 2012-ci ildə Rusiya qanunlarında bəzi dəyişikliklər edilərək ABŞ vətəndaşlarının rus uşaqları övladlığa götürməsinə qadağa qoyuldu. Növbəti ildə isə xarici ölkələrdəki həmcins cütlüklərə rus uşaqlarının övladlığa verilməsini qadağan edən qanun Dumada təsdiqləndi. Digər tərəfdən bu cür travmaların azyaşlı uşaqlar üzərində yaratdığı psixoloji təsirləri də hesaba almalıyıq. İlk edəcəyimiz şeylərdən biri, uşaqları bu cür təhlükəyə qarşı maarifləndirməkdir. 4-5 yaşlarından etibarən bu mövzu barədə məlumatlandırılmalı, özlərini qorumaq üçün lazımi tədbirləri necə alacaqları uşaqlara öyrədilməlidir. Cinsi istismara məruz qaldıqda heç çəkinmədən bunu demələri üçün cəsarətləndirilməlidirlər. Başlarına nə gəlirsə gəlsin, özlərini günahkar hiss etməməli və utanmamalı olduqları başa salınmalıdır. Cinsi azğınlıq içində olanlar cəmiyyət tərəfindən qəbul edilmək və pozğun hərəkətlərinə haqq qazandırmaq üçün güya estrogenlərinin, yəni qadın cinsi hormonlarının yüksək səviyyədə olduğunu və ya genetik olaraq belə yaradılışda olduqlarını iddia edirlər. Halbuki bu iddiaların heç bir elmi əsası yoxdur. Əvvəla homoseksual kişi ilə normal kişi arasında estrogen və testosteron hormon səviyyələrində heç bir fərq yoxdur. Üstəlik elm adamları homoseksualların genetik olaraq bu həvəsə sahib olduqlarını dəstəkləyən heç bir dəlil tapa bilməyiblər. Son 20 ildə Avstraliya, ABŞ və Skandinaviya ölkələrində həyata keçirilən 8 ayrı araşdırmanın nəticəsinə görə homoseksuallığın qətiyyən genetik olmadığı məlum olub. Bu vəziyyət genetik olmuş olsa belə, əxlaqa zidd hərəkətlər etməyə əsas vermir. Anadan gəlmə cüt cinsiyyət orqanına sahib olan və ya buna bənzər anomaliyalar yaşayan insanlar ola bilər. Ancaq bu vəziyyət heç kimin əxlaqsızlıq etməsinə bəhanə ola bilməz. Bir insan hər bir halda ismətini və əxlaqını qoruyaraq şərəfli həyat sürməklə məsuldur. Hər birimiz daha əxlaqlı, daha keyfiyyətli mühitdə yaşamaq naminə cəmiyyətimizi bu mövzuda maarifləndirməyi öz üzərimizə götürməliyik. Homoseksuallığın həm özlərinə, həm də ətrafındakılara ciddi şəkildə mənfi təsir etdiyini insanlara ətraflı izah etməliyik. Bunun nümunəvi həyat tərzi kimi göstərilməsinə imkan verməməliyik. Burada bir şeyi xüsusilə vurğulamaq istəyirəm ki, homoseksuallara qarşı şiddət və zorakılığın qəti şəkildə tərəfdarı deyiləm. Mən homoseksualların azğın və anormal əməllərinə qarşıyam. Bu səbəbdən sağlam düşüncəyə sahib insanların bu cinsi azğınlığın cəmiyyətə verdiyi və verəcəyi ciddi zərəri yaxından görmələri və bir araya gəlib hər kəsi bu barədə maarifləndirməli olduqlarını düşünürəm.